Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada sentyabr ayının 7-si Oddıq Leisure 2021 beynəlxalq forum sərgisi keçirilir və Azərbaycan da bu sərgidə iştirak edir və qeyd edim ki, sərgidə 21 ölkə və Rusiyanın 70-ə yaxın subyekti iştirak edir. Azərbaycan öz turizm məhsullarını, marşrutlarını Rusiyalılara təqdim edir. Müsahibimiz isə bizim Kənan Quluzadədir, Azərbaycan Dövlət Turizm Agentliyinin sədrinin müşaviri. Kənan bəy, xoş gördük sizi. Bugünkü tədbirlə bağlı Azərbaycanın bu forumda iştirakı və gözlədiyiniz nəticələr nədir? Siz qeyd etdiyiniz kimi burada tək Rusiyan subyektləri deyil, həmçinin 20-dən çox dövlətin nümayəndələri sərgilənir, turizm potensialını nümayiş etdirir. Qlobal turizm əslində asta templərinə olsa da artıq bərpa olunmağa başlayıb və hər ölkə bu kəskin rəqabətə hazırlaşır və öz rəqabət qabiliyyətini artırır, yeni məhsullar təqdim edir, yeni marşrutlar təqdim edir. O cümlədən də Azərbaycan, bu bizim üçün çox effektiv bir platformadır ki, Azərbaycanı turizmini daha geniş tanıdaq. Bilirsiniz ki, son zamanlar belə deyək, hardasa may ayından etibarən biz onlayn formatdan başqa həm də canlı sərgilərə başlamışıq ki, birbaşa ünsiyyətlə, birbaşa stendlərlə və s. ölkəmizə turistləri dəvət edirik. Bilirsiniz, son qərarlara əsasən Azərbaycana artıq 42 ölkənin vətəndaşları hava yolu ilə səyahət edə bilərlər və əlbəttə ki, onlara biz belə deyə, məhsullarımızı tanıtmalıyıq. Rusiya özü özlüyündə Azərbaycan turizmi üçün mühüm bazardır, prioritet bazardır. Pandemiyadan öncə Azərbaycana gələn Rusiya vətəndaşlarının sayı təxminən 1 milyona yaxınlaşırdı və bu rəqəmlər artacaqdı da, amma əfsuslar olsun ki, pandemiya oldu və bu məsələlər biraz belə deyək ki, böhran səviyyəsinə çatdı. İndi artıq biz yenidən qayıtmışıq və qayıdışımızda əlbəttə ki, ən böyük yenilik odur ki, biz Rusiya sərgisində ilk dəfə olaraq işğaldan azad edilmiş ərazilərimizi, yəni ki, Qarabağ turizm destinasiyasını nümayiş etdiririk və biz, belə deyək, bir monitoring də aparırıq ki, reaksiya necədir və maraq necədir və biz görürük ki, əlbəttə ki, Rusiyalı turistlər həmçinin də ki, burada iştirak edən digər turistik turizmi inkişaf etdirən ölkələrin marağı Qarabağ destinasiyasına da var, çoxlu suallar verirlər və s. Bugünkü sərgidə Qarabağdan başqa biz digər regionlarımızda əlbəttə ki, nümayiş etdiririk. Bu həm Şəki, həm Naftalan, həm Naxçıvan istiqamətidir, həm Yahudi irsidir. Məhsullarımız çoxdur, göstəririk, maraq böyükdür və biz düşünürük ki, əlbəttə ki, bu asta-asta da olsa bərpa edilən turizmdə Azərbaycanın payı olacaq və biz geriyə dönüş eləyə biləcəyik. Kənan bəy, Azərbaycan pavilyonunun önündə dayanmışıq və gördüyümüz kimi də Azərbaycan pavilyonu bu pavilyonlar arasında demək olar ki, ən böyüyüdür. Bir sual da vermək istərdim. Bəs Azərbaycan bu pandemiyadan öncəki turizm səviyyəsində nə vaxt qayıda bilər? Yəni, bu barədə planlar varmı? Əlbəttə, bu barədə həm planlar var, həm gözləntilər var. Daha doğrusu, daha çox gözləntilər var. Çünki pandemiya özünü proqnozlaşdırma imkan vermir ki, dəqiq ölkələrin açılma səviyyəsi, sərhədlərin məsələsi necə olacaq? Düzdür, bərpa var və daha bizim açdığımız ölkələrdə, yəni Azərbaycana imkan yaradılan ölkələr ki, kimin vətəndaşları Azərbaycana gəlsin, coğrafiyası genişlənir. Amma heç də hər şey tək Azərbaycandan asılı deyil. Qlobal səviyyədə verilən qərarlardan, ümumən vaksinasiya prosesindən və pandemiya geriyə çəkilməsindən asılıdır. Bizim optimistik yanaşmamıza görə, yəni ümumən də dünya turizm, belə deyək, mütəxəssisləri belə düşünürlər ki, geriyə dönüş təxminən olacaq, yəni rəqəmlərə biz yaxınlaşacaq. Harasa ən optimistik yanaşmayla 2023-cü il üçün, ən pessimistiklə hələ ki 2025 göstərilir. Amma turizm özü özlüyündə çox qısa zaman ərzində bərpa olunan çox çevik bir sahədir və biz düşünürük ki, uğur əldə edilən kimi, yəni ki, pandemiyadan bağlı, bu vaksindan bağlı mübarizədə, əlbəttə ki, turizm bərpa olunacaq. Çünki biz bu sərgidə də görürük ki, insanlar səyahət üçün darıxıblar. Kənan bəy, son sual özüm üçün də maraqlıdır. Sərgidə Azərbaycan işğaldan azad olunmuş ərazilərindən
Şuşaya, həm də bu yaxınlarda Füzulidə aeroporta, beynəlxalq aeroport açıldı. Yəni Şuşaya turizm nəzərdə tutulub bu. Yəni Azərbaycanın mədəniyyət paytaxtı, Azərbaycanın demək olar ki Şuşada həddən artıq çox qədimi yerlər, tarixi binalar var. Yəni o baxımdan Şuşaya nəzərdə tutulub bu turizm. Bu sərgidə əlbəttə ki və bu tip sərgilərdə hələ ki biz tanıtım aparırıq, yəni ki satış yox. Yəni bu turizmdə satış məsələsi var ki, turları satırsan, tanıtım aparırıq ki, biz bildiririk ki, bu bizimdir və artıq bizim nəzarətimizdədir və biz qonaq qəbul etməyə hazırıq, əlbəttə ki, və qonaq qəbul edəcəyik. Qonağın qəbul edilməsi məsələsinə gələndə əlbəttə ki Şuşaya turistlər gələcəklər, amma onun vaxtı və zamanı var. Çünki bilirsiniz ki, hələ ki azad edilmiş ərazilərimizdə mina təhlükəsi var, hələ ki infrastruktur qurulur və s. Yəni ki bütün məhsulları hazırlamağa başlamışıq. Bizim də bir belə deyək orta və uzun müddətli planımız və strategiyamız var. İşğaldan azad edilmiş ərazilərdə turizmin bərpa edilməsi ilə, yaradılması ilə, bərpa edilməsi ilə, inkişafı ilə bağlı. Bu da yenə də 2023, 2025, 2030-cu illərə aid olan mərhələli bir strategiya və planımız var ki, əlbəttə ki, xarici qonaqları biz Şuşaya gətirəcəyik. Təşəkkür edirik, uğurlar arzulayırıq və real tamaşaçılarına xatırlatmaq istərdim ki, Beynəlxalq Forum sərgi sentyabr ayının 9-una qədər davam edəcək və Azərbaycan bu sərgidə öz turizm məhsullarını, öz turizm marşrutlarını həm forum iştirakçılarına, daha çox Rusiyalılara təqdim edəcək. Realda qalın.